Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənistanın regionda yaranmış yeni reallıqları qəbul etməyə, hərbi təxribatlara son qoymağa və dövlət sərhədlərinin delimitasiyası üzrə danışıqlara başlamağa çağırırıq. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva özünün Twitter səhifəsində yazıb. Azərbaycan öz ərazi bütövlüyünü qorumaq hüququnu özündə saxlayır. Ərazi bütövlüyümüzə qarşı yönəlmiş istənilən addımlara qətiyyətli cavab veriləcək deyə paylaşımda deyilir. Ermənistan tərəfindən hələ də destruktiv mövqe nümayiş etdirilir. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov ölkədə rəsmi səfərdə olan Pakistan İslam Respublikasının Milli Assambleyasının sədri Əsəd Qeysərinin başçılıq etdiyi nümayəndə heyəti ilə görüşündə bildirib. Nazir qarşı tərəfin son zamanlar sərhəd bölgəsindəki vəziyyəti gərginləşdirməyə cəhdlərini qınayıb və Ermənistanı təxribatlardan əl çəkərək iki dövlətin sərhəddinin delimitasiyası üzrə danışıqlara başlamasının regional sülh və təhlükəsizliyin təmin olunması baxımından vacib olduğunu bildirir. Prezident İlham Əliyev Kəlbəcər və Laçın rayonları ərazisində yol infrastrukturunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Kəlbəcər və Laçın rayonları ərazisində yol infrastrukturunun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulan vəsaitdən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 10 milyon manat ayrılıb. TikTokda narkotik vasitələri təbliğ edən 6 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin sosial şəbəkələrdəki hesablarına vətəndaşlardan daxil olan çoxsaylı müraciətlər əsasında TikTok platformasında narkotik vasitələri təbliğ edən musiqili meyxana janrında videolar yayan şəxslərə qarşı növbəti tədbirlər həyata keçirilib. Tədbir nəticəsində Baş İdarə və Ərazi Polis Orqanları tərəfindən həmin videoları yayan şəxslərin anket məlumatları qısa zamanda müəyyən olunub. Baş İdarənin əməkdaşları tərəfindən TikTok sosial şəbəkəsində narkotik vasitələri təbliğ edən musiqilər yayan 6 nəfər Nuri Şahin, Cuman Məmmədov, Mirdamət Qasımlı, Emil Xanaliyev, Tərlan Zeynalov və Türkanə Abdullazadə qısa zamanda saxlanılıblar. Türkanə Abdullazadədən əlavə olaraq 10 qrama yaxın marixuana da aşkar olunaraq götürülüb. Bu şəxslərlə profilaktik söhbətlər aparılıb. Paylaşdıqları videoların zərərləri sosial şəbəkələrdə yeniyetmə və gənclərə göstərdiyi mənfi təsirlər barədə onlara məlumat verilib. Adları çəkilən şəxslərin TikTok sosial şəbəkəsində paylaşdıqları bu tipli videoların silinməsi təmin edilib. Bu şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokollar tərtib edilib və törətdikləri əmələ hüquqi qiymət verilməsi üçün barələrində toplanmış materiallar məhkəməyə göndərilib. Bugün Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində 3 saylı Aslan Kommunal Mərkəzinin açılışı olub. Mərkəz Bakı şəhəri Nizami rayonu Tofiq Abbasov küçəsi 38 ünvanında çox mərtəbəli binanın 1-ci və 2-ci mərtəbəsində yerləşir. Açılış mərasimində Aslan Xidmətin sədri Ülvi Mehdiyev, Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev, Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov, Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədr muavini və sədr vəzifəsini müvəqqəti icra edən Köçərli Həsənov iştirak edib. Onlar birlikdə mərkəzin fəaliyyətə başlamasını bildirən rəmzi düyməni sıxaraq mərkəzi işə salıblar. Əsasən Nizami, Xətai və Sabunçu rayonlarında qeydiyyatda olan 738.900 vətəndaşın əhatəsində yerləşən Aslan Kommunal Mərkəzi ərazi məhdudiyyəti olmadan fəaliyyət göstərir. Mərkəzdə adları çəkilən qurumlara aid 52, ümumilikdə isə 110 növ xidmət göstəriləcək. O cümlədən Azərqaz 21 xidmət göstərəcək ki, bunlara itirilmiş və yaxud zədələnmiş smart kartın bərpası, abunəçi məlumatlarında dəyişikliklərin edilməsi, qüsurlu ödənişlərin bərpası və s. xidmətlərə aiddir. Mərkəzdə əməkdaşlarının sayının 90 nəfər, könüllülərin sayının isə 15 nəfər olması nəzərdə tutulur.
Ukraynanın Ivano-Frankovsk vilayetinde yüngül mühərrikli idman təyyarəsinin yaşayış evinin üstünə düşməsi nəticəsində 4 nəfər həyatını itirib. Məlumatı ölkənin Fövqəladə Hallar Dövlət Xidməti yayıb. Hadisə iyulun 28-də günorta saatlarında vilayetin Kolomay rayonunun Şaparovs kəndi yaxınlığında baş verib. Qəzadan sonra yanğın başlayıb və yanğın söndürülüb. Hazırda faktla bağlı araşdırma aparılır. Koronavirusa yoluxanların sayı artıb. Bugün Azərbaycanda koronavirus infeksiyasına 750 yeni yoluxma faktı qeyd alınıb. 134 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış. 3 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 341.933 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 332.393 nəfər müalicə olunaraq sağalıb. 5.014 nəfər vəfat edib. Aktiv xəstə sayı 4526 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 11058, ötən müddət ərzində isə ümumilikdə 4.003.650 test aparılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyulun 29-da Bakıda və Abşeron yarımadasında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi gündüz mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 21-24, gündüz 27-30 dərəcə isti, Bakıda gecə 21-23, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer əzigi norma daxilində 760 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində arabir güclənən şimal-qərb küləyi gündüz mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 23-24, cənub çimərliklərində isə 24-25 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Əsasən şimal və qərb rayonlarında leysan xarakterli intensiv olacağı və dul düşəcəyi ehtimal var. Axşama doğru tədricən kəsiləcək. Bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi gündüz şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 18-23, gündüz 27-32 dərəcə isti, dağlarda gecə 9-14, gündüz 15-20 dərəcə isti təşkil edəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.